Azərbaycan ordusunun hərbi qulluqçusu Sənan Kərəmoğlu Hüseynov kəskin ürək çatışmazlığı, ürəyin işemik xəstəliyi miokard infarktından vəfat edib. Bu barədə RTV-yə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, xidmətdən kənarda baş vermiş hadisə ilə bağlı araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçunun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir, deyə məlumatda vurğulanıb.